İkinci Qarabağ müharibəsində cəbhədə ağır məğlubiyyətə uğrayan düşmən uduzmağının acısını bu dəfə dincə halidən çıxdı. 2020-ci ilin oktyabr ayında Gəncə şəhərini ardıcıl olaraq 5 dəfə raket atəşinə tutdu. Beləliklə də Ermənistan hərbi cinayətlər silsiləsinə daha birini və ən ağırını əlavə etdi. Azərbaycanın ikinci böyük şəhəri olan Gəncə oktyabrın 4-də birinci dəfə, oktyabrın 5-də ikinci dəfə, oktyabrın 8-də üçüncü dəfə, oktyabrın 11-də 4-cü dəfə, oktyabrın 17-sində isə 5-ci dəfə OTR-21.U SKAD raketləri ilə atəşə tutuldu. Nəticədə şəhərin 26 nəfər dinç sakini həlak oldu, 175 nəfər yaralandı, çoxsaylı mülki infrastruktur obyektlərinə və nəqliyyat vasitələrinə küllü miqdarda ziyan dəydi. Qeyd edək ki, Gəncə şəhəri cəbhə xəttindən 60-80 kilometr aralıda yerləşirdi. Şəhərdə hərbi baza yoxdur. Mülki təyinatlı beynəlxalq hava limanı şəhərdən kənarda yerləşir və hərbi təyinatlı deyildi. Üstəlik pandemiya və müharibə səbəbi ilə həmin vaxt işləmirdi. Nəhayət, atılan raketlərin əksər hallarda yaşayış binalarına, ticarət mərkəzlərinə düşməsi onu göstərir ki, Gəncəni bombalayanların məqsədi daha çox insan tələfatına yol açmaq olub. Məhz bu fakt bizə Gəncənin bombalanmasını müharibə cinayəti adlandırmağa imkan verir. Çünki Cenevrə konvensiyasına əsasən müharibə dövründə mülki əhaliyə, xüsusilə onun ən müdafiəsiz hissəsi olan qadınlara və uşaqlara hücum etmək, mülki əhalinin sıx yaşadığı obyektləri bombardıman etmək qadağandır. Əslində bu bir soyqırım cinayətinin tərkib hissəsidir və müharibə cinayətləri kateqoriyasına aid olunan əməldir. Müharibə cinayətləri nə deməkdir? Sülh və bəşəriyyət əleyhinə törədilmiş beynəlxalq cinayət və eyni zamanda silahlı münaqişələr zamanı humanitar hüquq normalarının pozulması və eyni zamanda müharibə adət və ənənələrinin qaydalarının pozulması ilə ehtiva olunan bir əməldir. Azərbaycan Respublikasının cinayət məcəlləsində də müharibə cinayətlərinə verilən qiymət belədir. Heç bir hərbi zərurətdən irəli gəlməyən, böyük dağıntılara səbəb olan hücumların təşkili, eyni zamanda mülki əhalinin yaşadığı ərazilərə hücumlar və hərbiləşdirilməmiş zonalara edilmiş hücumlardır. Gəncə bu kateqoriya aid olandı və belə hesab edirəm ki, Ermənistan bilirdi ki, burada yaşayanlar digər dini, müsəlman dininin etiqadçılardırlar və türklərdirlər və bu baxımdan bu ərazi hədəf götürülmüşdür və bu təbii ki, müharibə cinayətləri ilə cəzalandırılmalı olan bir cinayətdir. Bəs Ermənistan Gəncəni bombalamaqla hansı məqsədi güdürdü? Bu, ilk növbədə cəbhədə ağır məğlubiyyətə uğrayan düşmənin acizliyi idi. Düzdür, sonralar rəsmi İrəvan raketlərin Ermənistan ərazisindən atıldığını inkar edir, məsuliyyəti Qarabağdakı separatçıların üzərinə atmağa çalışır, amma fakt öz faktlığında qalır. Sonralar raketlərin Ermənistan ərazisindən atıldığı ispat olunur. Cəbhə xəttindən kilometrlərlə uzaqlıqda yerləşən dinç şəhəri atəşə tutmaqda düşmənin məqsədi əhalidə kütləvi qorxu və xof yaratmaq, arxa cəbhədə təşvişə səbəb olmaq idi. Lakin bu cəhdlərin heç bir nəticəsi olmayıb. Digər məqsəd cəbhədə uduzan erməni qüvvələrinin məğlubiyyətin əvəzini arxa cəbhədə dinc insanları öldürməklə çıxmağa çalışması idi. Bir faktı da qeyd etmək yerinə düşər ki, Gəncənin birinci dəfə atəşə tutulması oktyabrın 4-də, yəni Cəbrayılın azad edildiyi gün baş verib. Üçüncü bombardıman oktyabrın 10-da, Moskvada atəşkəs razılaşması əldə olunan gün olub. Gəncənin ən şiddətli bombardımanı isə oktyabrın 17-sində Azərbaycan ordusunun Füzulini azad etdiyi gün yaşanıb. Göründüyü kimi, Cenevrə konvensiyasının müddəalarının ermənilər tərəfindən dəfələrlə pozulmasına baxmayaraq, dünya bu ədalətsizliyə hələ də susur. Təəssüflər olsun ki, Azərbaycana qarşı ikili standartların şahidi oluruq. İrəvanın yalançı ittihamlarına görə Bakını sorğu sual edən dünya, Ermənistanın sübut olunmuş hərbi cinayətlərinə niyə göz yumur? Amma baxın, nə baş verdi? 2 il keçib, hələ heç bir reaksiya yoxdur. Bundan əvvəlki 30 illik post-müharibə dövrü, müharibədən əvvəlki, yəni birinci işğaldan ikinci müharibəyə qədər olan dövrlərdə də deməli, Ermənistan minlərlə bu cür cinayətlər törədiblər. Faktlara görə mən minlərlə deyirəm. Amma həmişə susqunluq olub, həmişə bir reaksiya olmayıb. Elə bizim kütləvi məzarlıqların tapılması, şəhərlərimizin dağıdılması, viranə qoyulması, əsirlər, girovlar, onlar üzərində aparılan müəyyən tədqiqatlar, onlara verilən işgəncələr hamısı müharibə cinayətlərinin kateqoriyasıdır. Amma ikili yanaşma mövcuddur. Azərbaycanın bu istiqamətdə atdığı təşəbbüslərə və etdiyi cəhdlərə də susqunluq nümayiş etdirilir və baxın,
Bugün Ukrayna-Rusya müharibəsi də İprim və Bursa'da baş verən hadisələrə görə Beynəlxalq Cinayət Məhkəməsi dərhal ora 40'a yaxın müstəntiq göndərdi ki, o şəhərlərdə olan kütləvi qətillərlə bağlı araşdırma aparsın. Axı bizim 3900'a yaxın bizim itkin və əsir götürülmüş soydaşlarımız var. Bunların böyük əksəriyyəti güllələniblər. Amma uzun illərdir beynəlxalq təşkilatlar buna susqunluqla nümayiş etdilər. Hətta BMT kimi bir təşkilat təbii ki, öz qətnaməsinin icrasında maraqlı deyilsə, biz bunlardan nə gözləyə bilərik? Bir tərəfdən baxın, Avropa İttifaqı, Amerika, Ukraynada dağıntıların da aradan kaldırılması için vəsaitlər ayırır. Hətta hərbi yardımları mən bir kənara qoyuram. Amma bugünə qədər bizə bununla bağlı hər hansı bir dəstək olmayıb. Ən azı beynəlxalq humanitar hüququn tələblərini pozan minaların bastırılması ilə bağlı hər hansı Azərbaycana bir dəstək olmayıb. Və biz özümüz tək başına bu hərəkətləri yerinə yetiririk. Dünyada beynəlxalq hüquq güclü dövlətlərin əlində siyasi alətə çevrilib. Və nə qədər ki bu belə davam edəcək, bax bugün yaşadığımız keşməkeşli çətin durumda olan bir dünyanın düzəlmi ki, yəni formalaşıb, bu daha da artıq şəkildə olacaq və insanların təhlükəliliyi və insanların azad və sülh şəraitində yaşaması təhlükə altında olacaq. Çingiz Gənizadə qeyd edir ki, BMT-nin Təhlükəsizlik Şurasının qərarı ilə İstintaq qrupu yaradılar və bu qrup Ermənistan-Azərbaycan münaqişəsi dövründə və Ermənistan tərəfindən işğal edilmiş Azərbaycan ərazilərində törədilən müharibə cinayətlərini tədqiq edə və BMT-nin müzakirəsinə çıxara bilər. Artıq bununla bağlı presedent də var və bəzi Avropa və Ərəb ölkələrində tətbiq edilib.